Ankara'da masaj elətdirmək üçün qadının evinə gedən 48 yaşlı şəxs gözlənilməz hadisə ilə üzləşib. Oxu24.com xəbər verir ki, özünü Aysel kimi təqdim edən qadın 48 yaşlı kişini qarşılayaraq masaj otağına aparıb. Lakin bir neçə dəqiqə sonra 4 kişi otağa daxil olaraq qapını açarlayıb. Ardınca onlar 48 yaşlı şəxsə hədə qorxu gəlib. Ardınca isə sərbəst buraxılıb. Türkiyəlinin şikayəti əsasında polislər əraziyə gəlib. Şübhəlilər saxlanılıb. Ciddi dəlil olmadığına görə hələlik bir şübhəli nəzarətə götürülüb. Bu yaxınlarda Azərbaycan hərbçiləri Şuşaya girən Rus AZ maşınını dayandırıb. Oxu24.com xəbər verir ki, Azərbaycan tərəfinin maşında yoxlama apararması Rusiya əsgərlərini şoka salıb. Bildirilib ki, onların artıq bir ilə yaxındır Qarabağda olmasına baxmayaraq Azərbaycan əsgərləri onları ilk dəfə yoxlayır. Sözü gedən proses Kivin Ermənistan segmentində ciddi etiraz və narahatlığa səbəb olub. Onlar bildirib ki, sülh məramlarının eks-komandanı Rüstəm Muradovun gedişindən sonra yeni təyin olunan general-mayor Mikhail Kosobokovun kontingentə rəhbərlik etməsi Azərbaycanın xeyrinədir. Lakin erməni kütləsi bilməlidir ki, onlardan fərqli olaraq istənilən Rus silahlısının öz torpağında olmasını istəmir. Azərbaycanın xeyrinə olan yalnız sülh məramlarsız və erməni diversantlarından təmizlənmiş Qarabağdır.